1 aprel 2021-ci il tarixindən etibarən artıq bütün ölkə əhalisi icbari tibbi sığortaya tam keçdi. Və qeyd etmək istəyirəm ki, regionlarda artıq tətbiq olunmuşdu, amma bugündən etibarən artıq Bakı, Sumqayıt, eyni zamanda Abşeron rayonu daxil olmaqla əhali icbari tibbi sığorta xidmətindən faydalana biləcək. Və təbii ki, burada suallar ortaya çıxır və bu suallara cavabı bizə İcbari Tibbi Sığorta Dövlət Agentliyinin departament rəhbəri Vüqar Qurbanov cavablandıracaq. Vüqar mənim, xoş gördük sizi. Və qeyd etmək istəyirəm ki, ilk əvvəl başlayaq xidmət zərflərindən. 2550 xidmət zərfi var. Gedişatda əlavələr olacaq mı? Bu haqda məlumat verək. Həm də biraz... Bəli, İcbari Tibbi Sığorta bildirdiyiniz kimi elə bugündən artıq ölkə üzrə tətbiq olunmağa başladı. Bakı, Sumqayıt, Abşeron rayonu və digər bir sıra rayonlar qalmışdı ki, bu rayonlarda artıq İcbari Tibbi Sığorta tətbiq olunur. Və ölkə üzrə də tətbiqində xidmətlər zərfi hazırlanıb İcbari Tibbi Sığorta Agentliyi tərəfindən və müvafiq qurumlar tərəfindən təsdiqinə tapıb. Burada 2500-dən çox xidmət var və bu xidmətlər vətəndaşlarımız tərəfindən ödənişsiz qaydada İcbari Tibbi Sığorta Agentliyi tərəfindən təmin olunacaq. Və burada da stasionar müalicədir, ambulator müayinə müalicələrdir, funksional diaqnostik müayinələrdir, kompüter tomografiya kimi, MRT kimi müayinələr var. Elektrokardioqramma, laborator analizləri və s. müayinələr var ki, bunlar İcbari Tibbi Sığorta Agentliyi tərəfindən vətəndaşlarımıza ödənişsiz qaydada təmin ediləcək. Və gələn artıq İcbari Tibbi Sığorta Agentliyi xidmətlər zərfində də bir sıra müvafiq dəyişikliklər eləmək fikrində var və bununla bağlı da müvafiq qurumlarla müzakirələr aparılır və dövlət qurumlarla razılaşdırıldıqdan sonra artıq yeni xidmətlər zərfi ilə də əhaliyə xidmət göstərə biləcək. Çalışmayan, yəni işi olmayan insanlarla bağlı İcbari Tibbi Sığorta Agentliyi artıq İcbari Tibbi Sığorta haqlarının yığımlarının yanvar ayının 1-dən başlayıb və bu yanvar ayının 1-dən yığılan sığorta haqqı yalnız işləyən əhali qrupuna aiddir. Digər əhali qrupu üçün isə İcbari Tibbi Sığorta haqları dövlət büdcəsi tərəfindən, yəni Maliyyə Nazirliyi tərəfindən tam təmin olunur və əhali artıq bugündən artıq bütün əhali sığortalı hesab olunur və əhali də tibbi xidmətləri ödənişsiz şəkildə tibb müəssisələrinə müraciət eləyərək əldə eləyə bilir. Bir də ailə həkimi insanlar, vətəndaşlar arasında çaşqınlıq yaradır. Bəli. Mən bilmək istəyirəm ki, vətəndaşın müraciəti qaydasına toxunan və burada məncə bütün məqamlar artıq ortaya çıxacaq. Ailə həkimi dedikdə kim nəzərdə durur? Yəni sahə həkimi mi? Yaxşı məqama toxunursunuz. Çünki İcbari Tibbi Sığortanın tətbiqi ilə artıq ölkəmizdə ailə həkimliyi institutu formalaşmağa başlayıb. Bu, birinci etapda pilot ərazilərdə, Mingəçevir şəhərində və Yevlax rayonunda başladı. Və İcbari Tibbi Sığorta Agentliyi tərəfindən ailə sağlamlıq mərkəzləri quruldu. İlkin etapda ölkə üzrə ailə həkimliyi ixtisası üzrə fəaliyyət göstərən həkimlərimizin sayı kifayət qədər çox deyil. Və bunun üçün də agentliyimiz hal-hazırda mövcud resurslardan istifadə edir. Bunlar da sahə həkimləri, sahə pediatrları, sahə terapevtləri və qadın konsultasiyalarında fəaliyyət göstərən ginekoloqlarımızdır. Bunlar əsasən xidmətli vətəndaşımız həmin birinci ailə sağlamlıq mərkəzlərinə müraciət edir və sahə tibbi xidmətlərini əldə edir və bundan sonra isə əgər dar ixtisas həkimlərinə müayinəsinə, müalicəsinə ehtiyac varsa, həmin vətəndaşımıza göndəriş verilir və onlar həmin xidmətləri, ambulator xidmətləri, poliklinik xidmətləri göstərən tibb müəssisələrinə göndərilir və bundan sonra dar ixtisas həkimləri, əgər stasionar müalicəyə ehtiyacı varsa, yəni xəstəxanada yatmasına ehtiyac varsa vətəndaşımızın, göndərişlə təmin olunur və xəstəxanaya yatışa həyata keçirilir. Stasionar müalicələrlə bağlı onu deyə bilərəm ki, stasionar müalicələrdə olan dərman təminatı, qida təminatı və yatış xərcləri İcbari Tibbi Sığorta Agentliyi tərəfindən tam təmin olunacaq. Ambulator xidmətlərdə isə funksional diaqnostik müayinələri, həkim müayinələri və digər bahalı müayinələr İcbari Tibbi Sığorta Agentliyi tərəfindən təmin olunur. Dərman təminatı bu il üçün ambulator qaydada nəzərdə tutulmuyor. Bəs, Vüqar müəllim, özəl tibb müəssisələrinə göndəriş necə olacaq? Özəl tibb müəssisələrinə göndərişlər nəzərdə tutulub və bu ilk dövrdən də mövcud idi. Burada xidmətlər zərfində bir sıra xidmətlər var ki, həmin xidmətlər dövlət səhiyyə sisteminə daxil olan tibb müəssisələrində göstərilə bilmir və yaxud da ki, həmin tibb müəssisələrində növbəlli şəkildə çox olduğu üçün bu xidmətləri
əldə etməyimiz üçün özəlti məsələləri ilə də İcbari Sığorta Agentliyi müqavilələri imzalayıb. Vətəndaşımız ilk növbədə dövlət səhiyyə sisteminə daxil olan tibb məsələlərinə müraciət edir və həmin məsələlərdə çalışan həkimlərimiz bu xidməti əldə etmək üçün özəl tibb müəssisəsinə göndərilməsinə ehtiyac varsa vətəndaşın, həmin vətəndaşa göndəriş verir və göndəriş əsasında da müqaviləmiz olan, agentliyimizin müqaviləsi olan tibb müəssisəsində bu xidmətləri vətəndaşımız ödənişsiz şəkildə əldə edir. Bu xidmətlər əsasən aorta koronar şuntlama əməliyyatlarıdır, yəni ürək əməliyyatlarıdır, açıq ürək əməliyyatları, qapalı ürək əməliyyatlarıdır, angioplastika əməliyyatlarıdır, yəni ürək damarlarına stentlərin qoyulması əməliyyatlarıdır, neyrocərrahi əməliyyatlarıdır və bir sıra əməliyyatlar var ki, bunlar özəl tibb müəssisələrində həyata keçirilir. Müqaviləmiz olan tibb müəssisələrinə göndəriş əsasında müraciət edən vətəndaşımız ödənişsiz şəkildə bu xidmətləri əldə edə biləcək. Amma digər hallarda müqaviləmiz olmayan tibb müəssisəsinə və yaxud da ki, bizim müəssisələrimizdən göndərişlə təmin olunmamış vətəndaşlar bu xidmətləri öz hesabına əldə etməlidir. Bir də vətəndaşlar arasında təbii ki, biz Real TV-də, Real intervyudə olan verişlərimizin birində bu suala toxunmuşduq. Kart məsələsi, yəni insanların bir kart alışqanlığı var. İcbari tibbi sığorta kartı isə yoxdur. Bizim kartımız, yəni vətəndaşların kartı nədir? Bir də ona cavab verəsiniz də xahiş edirəm. İcbari tibbi sığorta agentliyi tərəfindən sığortalı vətəndaşlara kartlar təmin edilmir. Bizim vətəndaşın sığortalı olub-olmadığını təsdiq edən sənəd onun şəxsiyyət vəsiqəsidir. Yəni, şəxsiyyət vəsiqəsində olan fin kod vasitəsilə sistemə daxil olunur və vətəndaşımızın bütün məlumatları artıq orada öz əksini tapır. Harada çalışdığı, sığorta haqqının ödənilib, ödənilmədiyi və s. məlumatlar hansı ki, sığortalı üçün vacibdir. O məlumatları biz artıq öz sistemimizdən əldə edirik və vətəndaş sadəcə bizim vətəndaşlardan ilk növbədə xahişimiz odur ki, tibb müəssisəsinə müraciət edəndə şəxsiyyəti təsdiq edən sənəd şəxsiyyət vəsiqəsinə müraciət eləsin. Çünki o sənəd olmadan şəxsiyyəti təsdiq eləmək mümkün deyil və vətəndaş da tibbi xidmətləri əldə edə bilməyəcək. Şəxsiyyət vəsiqəsinə müraciət edir və buradakı vətəndaşlarımız kimi və müraciət edir və xidmətləri tam şəkildə əldə edə biləcək. Vüqar, mən bir də həkimlərin maaşı ilə bağlı istərdim danışaq. Yəni, internet səhifələrində belə bir məlumatlar var ki, təcrübəyə görə, həkimin stajına görə orada məbləğlər dəyişir. Yox, bizdə həkimin keyfiyyət göstəricilərinə əsas üstünlük veriləcək və burada vacib olan odur ki, həkimlərimiz daha keyfiyyətli xidmət göstərsinlər vətəndaşımızı və normativlərimiz təyin olub ki, gün ərzində keyfiyyətli xidmətin həyata keçirilməsi üçün həkimimiz gündə neçə xəstəyə baxa bilər və bu normativlər əsasında da bonuslar tənzimlənir. Və bundan başqa da bizdə ayın sonunda tibb müəssisələrində yoxlanışlar həyata keçiriləcək, ödənişlərin həyata keçirilməsi üçün və orada da keyfiyyətə nəzarət olunacaq. Hansı xidmət ki, tam şəkildə vətəndaşımız tərəfindən əldə olunub, o xidmətə görə bonuslar nəzərdə tutulub, bundan başqa göstərilən xidmətin sayına görə bonuslar nəzərdə tutulub. Yəni, burada vacib olan həkimin stajı və s. deyil, göstərdiyi tibbi xidmət. Standart bir əmək haqqısı var və əmək haqqı üzərində də icbari tibbi sığorta əlavələri mövcuddur və bundan başqa da bonuslar nəzərdə tutulub ki, bu da xidmət əsasında həyata keçiriləcək. Bir də bölgələrdən gələn, yəni həkim təyinatı üzrə bölgələrdən göndərilən xəstələrimiz, yəni Bakı şəhərində qeydiyyatda olmayaraq, amma bütün xəstəxanalardakı xidmətlərdən istifadə edə bilərlər də göndəriş üzrə. Bölgələrdə olan tibb müəssisələrimizdən Bakı şəhərində göndərişlə təmin olunmuş vətəndaşlarımız tibbi xidmətləri ödənişli şəkildə əldə edə biləcəklər. Bildiyiniz kimi artıq bu günə qədər bütün bölgələrdə icbari tibbi sığorta tətbiq olunub. Yalnız Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonu qalmışdı və digər bölgələrdə olan vətəndaşlarımız da bu xidmətlərin istifadə qaydası ilə artıq tanışdılar və ona görə də bölgələrdən olan vətəndaşlarımızda belə bir çətinlik yaranmır. Yəni, bugünə qədər hər bir vətəndaşımızın da məlumatı var, tibb məsələlərində məlumatı var ki, göndərişlər necə olur. Bizdə yəni kağız göndərişlər artıq gündəmdə deyil. Bizim üçün vacib olanı IT infrastrukturu ona görə qurulur ki, tibb məsələlərində bu xidmətlər elektron şəkildə həyata keçirilir. Və buna görə də işləri tənzimləmişik və vətəndaşlarımız da məlumatlıdır, tibb məsələlərimiz də məlumatlıdır ki, bu iş necə təşkil olunacaq. Bir də virusun yeni ştamları davam edir, özünüz görürsünüz, yəni ölkədə pandemiya şəraitidir. Covid xəstəsi olanlar, əgər katı xidmətləridir, hər hansı bir analiz xidmətləridir, yəni onlara da daxildir də bu icbari tibbi sığortaya. Bilirsiniz ki, Covid-19-dan
mücadele ilə bağlı artıq bir sıra tip məsələlərimiz bu işə cəlb olunub. Əvvəlki dövrlərdə də cəlb olunmuşdu və həmin tip məsələlərində də kifayət qədər avadanlıqlar təmin olunub. Kompüter tomoqraflarımız var, MRT müayinələrimiz var, rengin müayinələrimiz var və həmin tip məsələləri bu yükü qaldıracaq səviyyədədir. Və bundan başqa da ambulator müalicə alan, yəni evdə müalicəyə cəlb olmuş COVID xəstələri ilə bağlı da xüsusi təyin olunmuş nöqtələr var ki, tibb məsələləri var ki, həmin tibb məsələlərində də vətəndaşlarımız tibbi xidmətləri və yaxud da ki, ambulator dərman təminatını əldə edə bilirlər. Və bununla bağlı artıq 2 ilə yaxındır ki, COVID ilə bağlı, mübarizə ilə bağlı planlarımız hazırdır və ona uyğun da işlər icra olunur. Sadəcə artıq bu pandemiya bitdikdən sonra o məsələlərdə artıq vətəndaşımıza icbari tibbi sığorta çərçivəsində tibbi xidmətləri göstərməyə cəlb olunacaq. Aydındır, təşəkkür edirəm Büqam əmim, çox sağ olun və qeyd etmək istəyirəm ki, bugündən etibarən artıq Bakı, Sumqayıt, Abşeron rayonunda daxil olmaqla bütün ölkə əhalisi icbari tibbi sığorta ilə təmin olundu və bu barədə geniş suallara cavabı bizə Dövlət Agentliyinin departament rəhbəri Vüqar Qurbanov xəbər verdi. Sağ olun, salamat qalın.